Salam, xoş gördük. Medisina efirdədir. Medisinanın bugünkü mövzusu cəmiyyətdə aktual problemlərə çevrilən ailə münaqişəsidir. Və bugünkü qonağımız Logos Psixoloji və Nitq İnkişafı Mərkəzinin psixoloqu Nigar xanım Məmmədovadır. Xoş gördük Nigar xanım. Nigar xanım, cəmiyyətdə aktual problemlərdən biri də ailə münaqişəsidir və bu ailə münaqişəsində böyüyən uşaqların psixoloji problemləridir. Sizcə ailə münaqişəsi nədir? Nə səbəbdən yaranır? Bizim cəmiyyətin formalaşmasında ailənin böyük rolu var. Əbdül Əlizadənin gözəl bir fikri var, deyir ki, ər və arvad ailənin qoşa qanadlarıdır. Yəni, ailələr qurulur müəyyən sevgi ilə, bir-birinə qarşılıqlı hörmət hissi ilə qurulur və yaxud da ki, sevgi olunur tanışların, qohumların səyi ilə ailələr qurulur. Amma bir də görürsünüz ki, bu ailələr qurulandan sonra ortada hörmət hissi itir. Ailənin mükəmmləlməsi üçün ailədə hörmət hissi önəmlidir. Çünki hörmət olmayan yerdə sevgidən də danışmaq olmur. Biz ailə qurarkən deyirik ki, sən əgər o ailədə qurularkən deyilin, sən, mən söhbəti varsa, bu ailə mükəmməl olmayacaq. Çünki ailə varsa biz olmalıdır. Çünki o ailədə uşaqlar dünyaya göz açırlar, uşaqlar böyüyürlər. Uşağın tərbiyəsi ailədən başlayır. Deyirik ki, ən birinci tərbiyə ailədən başlayır. Uşağın üzünə baxarkən o uşaq hansı ailədən gəldiyi məlum olur. Ona görə də valideynlər bəzən öz hisslərini əsas götürürlər. Mənəm, sənəm fikirlər onlar üçün eqoları yüksək olur. O ailədə böyüyən uşaqlara önəm vermirlər. Və bu da başlayır uşaqlarda müəyyən problemlərin yaranmasına. Ona görə də ata və analar buna əsas nəzərə almalıdırlar ki, ailədə mütləq uşaqlar nəzərə alınmalıdır. Uşaqlar sevgi hissi ilə böyüməlidir. Çünki uşaqların buna ehtiyacı var. Bəzən valideynlər, ata, ana o qədər öz hisslərinə, öz fikirlərinə, öz qayğılarına bağlanırlar ki, uşaqlar tamamilə yaddan çıxır. Uşaqların maddi təminatını yerinə getirirlər, amma onlar elə bilirlər ki, bununla da hər şey yıxılmışır. Başa düşmürlər ki, həyatda hər bir şey maddi təminatla ödənmir. Uşaqların isə buna o qədər də ehtiyacı yoxdur. Uşaqların mənəvi tələbatları ödənməlidir. Ona görə də bax, bu cür böyüyən uşaqların əksəriyyətində psixoloji problemlər yaranır. Əsas valideyn sevgisi hər şeydən önəmlidir. Qeyd etdiniz ki, ailədə sevgi lazımdır və bəzən bir çox ailələrdə sevgi dili deyilən anlayış yoxdur. Ümumiyyətlə, sevgi dili nə deməkdir? Bilirsiniz, ailədə biz dedik ki, sevgi ilə qurulmalıdır ailə. Yəni, insan bir-birinə əsasən bilməlidir ki, kimlə ailə həyatı qurur, necə olacaq onun ailəsi. Çünki ailə ilə bir şeydir ki, biz deyirik ki, həyat yoldaşı, yəni həyatımın yoldaşı, ömrünün sonuna qədər olan bir nikahda bağlanmadır. Sevgi dili odur ki, insanlar bir-birini anlamalıdırlar, başa düşməlidirlər, dinləməyə bacarmalıdırlar. Uşaqlarda və böyüklərdə aşkarlanan bütün növ psixoloji və logopedik qüsurlar Logos Psixoloji Nitq İnkişaf Mərkəzində çalışan təcrübəli mütəxəssislər tərəfindən aradan qaldırılır. Ruhunuzu və sağlamlığınızı bizə etibar edin. Daha ətraflı məlumat üçün 2 ünvanda yerləşən mərkəzimizlə əlaqə saxlaya bilərsiniz. Sevgi dilindən danışanda deyirik ki, həyatda insana sevgi ilə yaşamalıdırlar. Çünki sevgisiz həyat olmur. Adi hər bir şeyə istəyir. Evdə kim varsa, adi bir əşyə də insanın sevgisi olur. Amma bir də qalmışdı ki, insanlara. İnsanlar bir-birini sevgi dili ilə sevəndə daha gözəlləşir. Çünki bir-birlərinə yaşam tərzini öyrədirlər. Necə yaşamaq lazımdır, necə bir-birlərinə. Çünki müəyyən zaman bunlar sevirlər ailə həyatı qurandan sonra bir də görürsünüz ki, elə bilirlər ki, sevgi tükəndi. Bu sevgi tükənən zaman onlara hörmət hissi olmalıdır, sevgi tükənməməlidir, sevgi hörmətə keçməlidir və sevgi dilindən danışanda əsas 5 amilə nəzər yetirməlidirlər. Bunlar olumlu düşünməlidirlər, yəni ki, düzgün düşünəndə insanların sevgisi də tam olur. Ondan sonra insanlar əf etməyi, bir-birlərini bağışlamağı bacarmalıdırlar. Əgər insanlar bağışlamağı bacarırsa, bu gözəl xüsusiyyətlərdən biridir. Ata da, ana da yeri gələndə bir-birini bağışlamalıdır. Çünki səhvsiz insan yoxdur ki, hər birimiz səhv eləyirik. Və şükür etməyi bacarmalıdırlar. Şükür varsa, sevgi dilinin ən önəmlisi odur. Və bir də pozitiv olmağı bacarmalıdırlar. Həyatda hər hansı bir çətinlik olur olsun, o çətinliyin qarşısında insan pozitiv düşünəndə hər bir şey yaxşı olur. Çünki pozitivlik həyata baxış deməkdir. Pozitivlik gələcəyə önəm deməkdir, məqsəd deməkdir.
Ona görə də ailədə ailə pozitiv olanda orada böyüyən uşaqlar da normal olurlar. Yəni o sevgini anlayanda, çünki bugün bizim böyütdüyümüz uşaqlar sabah bir ailə başçısı olurlar. Əgər onlar bugün bu ailədə bu sevgiyi dilini öyrənə bilirlərsə, o ata və ananın arasında olan sevgini anlaya bilirlərsə, onların da təməl daşı bu cür qoyulur. Cəmiyyətə başqa cür yanaşırlar. Bizim dövrümüzdə artıq boşanmaların sayı artıb. Boşanmaların sayı nəyə görə artır? Əsas nədir? Bəli, boşanmaların sayı təəssüf ki, çox artır. Çünki bir-birini anlamamaqdan başa gəlir. İnsanlar bir-birini, bayaq mən dedim, sevərək ailə həyata qururlar. Elə bilirlər ki, hər bir şey düzgün olacaq, amma həyatda bütün çətinliklər var. İnsanlar o çətinliklərə sinə gələ bilmirlər. Bəzən qarşılan hər hansı bir çətinlik çıxdısa, çıxış yolunu boşanmada tapırlar. Amma başa düşmürlər ki, bu əksinə çətinliklər insanı bir-birinə daha da möhkəm bağlayır. Ailədə hər hansı bir problemlər olanda, çətinliklər olanda, ailə bir-birinə sıx daha çox bağlanır. Boşanmaların, mən deyərdim, statistikalar göstərir ki, müəyyən illər hesablayırlar. Misal üçün, 5 ilin, 9 ilin boşanmaları, müəyyən o 5 il, 9 il arasında insanın deyirlər ki, bir-birindən sevginin azalmasıdır. Amma qayğı olanda, ondan sonra birgə həyata baxış olanda o sevgi də daha da möhkəmlənir, mükəmməlləşir. Ona görə də boşanmaların sayı insanlar, misal üçün, tələbatların başqa cür formada sosial problemlərin artmasıdır, əmək fəaliyyətinin düzgün planlaşdırılmamasıdır. Bəzən ailədə bunlar gətirir insan boşanmaya, amma başa düşmürlər ki, boşanarkən insanlar boşandı. Deyək ki, bir-birinə xarakter üst-üstə düşmədi, dünya görüşləri üst-üstə düşmədi, boşandı. Amma ortada kim olur? Uşaqlar olur. Uşaqlar uşa həyatda, cəmiyyətdə öz yerlərini tapa bilmirlər. Əksəriyyət bu dəqiqə problem olan uşaqlar, natamam ailədən çıxan uşaqlardır. Yəni, boşanmış ailələrə biz natamam ailələr deyirik. Oradan çıxan uşaqlardır, çünki uşağa həm ata sevgisi, həm ana sevgisi lazımdır. Onun üçün də bizim valideynlər bir az eqaist eləməsinlər, uşaqları düşünsünlər. Ona görə ki, özlərini düşünərəkdən ailələr dağılır, amma ortada olan sevgi uşaq ortada qalır. Amma məhərdən biz deyirik ki, valideynlərə vaxt verilir, uşaqlarla görüşürlər, nələr, amma bu hər şey demək deyil axı. Birdən bir şey deyim, hərdən yadımıza düşür ki, adi bir hisslər olur yanında, atamın yanında olum, anamın yanında olum, o ani olur da. Əgər o momentdə sən ata, ana yanında görə bilmirsən, uşağın keçirdiyi hissləri anlaya bilirsənmi? Ona görə də mütləq bu hissləri valideynlər boşanmamışdan qabaq, özlərindən qabaq evlatlarını düşünməlidir. Əsas evlatdır. Bəli, əsas evlatdır. Əsas evlat dedikdə, yəni cəmiyyətə verdiyimiz insandır. O insan natamam olanda, hər tərəfli fikirləri üst-üstə düşməyəndə, onda da uşaq problemlər yaranırlar. Həm də ki, o uşaqlar elə bir tərəfli böyüyürlər, tam böyüyə bilmirlər axı. Həm də cəmiyyətə adaptasiya olanda, gələcəkdə ailə quranda müəyyən problemlər yaranır. Çox böyük problemlər olur, çünki insanlara inam olmur. Bəzən elə yaşı olur ki, 30 yaşını da keçir həmən oğlanda, evlənmək istəmirlər ki, mənim də ailəm bu cür ola bilər. Ailə daxili zorakarlıqlar uşaq psixologiyasında hansı fəsadlar yaradır? Bu cür fəsadları aradan qaldırmaq mümkündür? Ailə daxili problemlər ən çox uşaqlara təsir göstərir və ya qeyd elədik. Ona görə ki, biz uşaqlarımızı maddi tələbatla təmin edirik, elə bilirik hər bir şey elədik. Bax, elə bir yaş dövrü var ki, 3 yaşından başlayır, müəyyən bir yaş dövrünə qədər uşaqların ataya, anaya sevgisi, daha çox önəmli olur, onları yanlarında görmək hissi daha çox önəmli olur və təsəvvür elə ki, biz uşağa deyirik ki, sən get dərs oxu, amma uşaq müəyyən bir yerdə valideynlər ikisi mübahisə edirlər. Bu, uşağın daş yaddaşına yazılır. Başa düşdünüzmü? Uşağın həyatda ən çox sevdiyi iki insan, atası və anası mübahisə edir. Uşaq orada tərəf də götürə bilmir. Ondan sonra uşaq fikirlərini cəmləyib, bir nöqtəyə formalaşdıra da bilmir. Belə uşaqlarda diqqət azlığı formalaşır, belə uşaqlarda aqressiya formalaşmağa başlayır. Boşanmaların əksəriyyəti uşaqlara böyük təsir göstərir. Çünki uşaqlar cəmiyyətdə yerlərini tapa bilmirlər, düzgün adaptasiya oluna bilmirlər, o hər tərəfli formalaşa bilmirlər. Münaqişəli ailələrdə böyüyən uşaqlar valideynləri bir-birinə qarşı şiddət görürlər. Gələcəkdə ailə qurduqda bu şiddəti öz ailələrinə göstərirlər. Biz
Bəzən elə də olur, bəzən əksinə də olur. Elin insanlar var, bu da baxır uşaqların uşaq xarakterinə. Və yax, mən qeyd elədim, elin insanlar hansı ki, ailədə şiddət görüblər ataya, anaya qarşı və yaxud ananın ataya qarşı sözlə, təhqirlə bu şiddətləri görürlər və onlar ailə həyatı qurmaqda tərəddüd edirlər bəzən. Və ailə həyatı quranda da həmişə nəydənsə narazı olurlar, narahat olurlar ki, bunda da nəsə yarana biləcək. Və bu da ki, əksinə olur. Elə olan uşaqlar istəyir ki, mən ailə həyatı quranda heç vaxt həyat yoldaşımı incitməyəcəm, evladımı incitməyəcəm, hər tərəfli böyüdəcəm. Amma bir də görürsünüz ki, onun beynində qalan travmalar, o təzədən gəlir, onu oyadır, onların da ailəsindən narahatçılıq çıxarır. Onun üçün də bu gündən hansı ki, bizim evladlarımız var öz istəklərimizə görə, öz münaqişələrimizə görə evlatlarımızı həyatını puç eləməməliyik. Çünki onlar hər bir həyatı valideynlərdən asılıdır. Müəyyən yaş dövrü var ki, uşaqlar bir yaş dövrünə qədər valideynlərdən asılıdırlar. Yəni, müstəqil həyata atılana qədər. Aristotel vaxtı ilə insanları müəyyən yaş dövrlərinə bölürdü. Deyir ki, anadan olandan 7 yaşına qədər dövrü bitki dövrü adlandırırdı. Yəni ki, necə bitkiyə qulluq lazımdır, uşağa da o cür qulluq lazımdır. Əgər uşağa biz düzgün qulluq eləyə bilməsək, o müəyyən travmalarla ömrünün sonuna qədər yaşayacaqdır. 7 yaşından 14 yaşına qədər heyvanı dövür, yəni yeri gələndə uşağı cəzalandırırsa, yəni bunlar da elə bir stildə olmalıdır ki, uşaqlar zədə almasına, travma almasına, onların şəxsiyyətini alçatmadan bunlar olmalıdır. Bir də deyirik ki, 14 yaşından 21 yaş dövrünə qədər insani devirdir. Yəni, uşaqlarla insan kimi rəftar eləmək lazımdır, düzgün yolu da göstərmək lazımdır. Bəzən bizim öz hisslərimiz o qədər qabarıq olur ki, biz uşaqlarımıza vaxt tapmırıq ki, onlarla söhbət eləyək, onlarla insan kimi davranaq. Hətta onlar hər hansı bir fikri ailədə bildirəndə ona qarşı gəlirik ki, sən balacasan, sən danışa bilməzsən. Axı, onların da fikri alınmalıdır ki, o uşaq da özünü bu ailənin bir üzvü kimi hiss eləsin. Bax, o, əgər orada özünü görə bilmirsə uşaq, bunlar da uşaqlarda travmalar yaradır. Nigar xanım, sizin fikrinizcə ideal ailə necə olmalıdır? Bilsiniz, ideal ailə, o ailəyə deyirik ki, ümumiyyətlə dedikdə ideal ailə yoxdur. Nə mənada? İnsanlar öz ailəsini ideallaşdırır. Necə ideallaşdırır? Məqsədlə ideallaşdırır. Yəni, mənim məqsədim odur ki, ailə mükəmməl olmalıdır. Ailədə həyat yoldaşımı, bir qadın ki, evdə həyat yoldaşına hörmət eləyir, o ailə ilə ideal ailə. Çünki ailənin təməli qadından başlayır. Nə mənada? Qadın əgər həyat yoldaşına hörmət edirsə, sabah övladlar da ataya hörmət edəcəkdir. Ata da o məsuliyyəti özündə görəndən sonra daha da bacara bilmədiklərini bacarmağa çalışacaqdır. Ona görə də ideallaşdırmaq necə ideallaşdırır? Yəni, övladlarımız problemlərlə yaşamasın, evdə münaqişələr varsa problem hər bir ailədə olur. Bayaq qeyd elədim, problemlər bizim ailəmizi möhkəmləndirir. Yəni, nə qədər güclü olduğumuzu göstərir, əgər o problemləri həll eləyiriksə. O bir problem həll olandan sonra hətta sevinirik, bax, biz bunun qadir idi, bunun öhdəsindən gələ bilərdi. İdeal ailələrdə, bax, bu münaqişələrdən, problemlərdən sinə gələn ailələr ideal ailələrdir. Özlərinə görə, evladlarına görə ailələrini qoruyub saxlayırlar və hər bir yerdə bir-birlərini hörmət etməyi bacarırlar. Əgər insanlar bir-birlərini ailədə, ata və ana, evlad hamı bir-birinə hörmət hissi varsa, bu iş ideal ailədir. Bəzi ailələrdə yaranan problemlərə artıq kənar müdaxilələr olur. Bu sizcə nə qədər düzgündür? Kənar müdaxilələr həmişə olur, amma baxır nə dərəcədə. Ən çox ailədə boşanma problemlərində də, bayaq siz qeyd eləmişdiniz, orada da kənar müdaxilələr çox olur. Qaynana münasibətlər ola bilir, qaynana qaynata, baldız münasibətlər ola bilir və yaxud da ki, rəfiqəsin bu cür münasibətlər olur. Amma ailə nə qədər dözümlüdürsə, bu münasibətlərə sinə gərməyi bacarmalıdır. Çünki bilirsiniz necədir, ailələr dağılmaq üçün qurulmur. Ailələr daha da möhkəmlənmək üçün qurulur, cəmiyyət üçün yararlı evlatlar böyütmək üçün qurulur. Amma münaqişələr olanda, o münaqişə edən insanlar da bilməlidirlər ki, ailəyə müdaxilə eləyiriksə, onu bilməlidirlər ki, bu ailəyə nə dərəcədə zədə gətirə bilər. Çünki bugün valideynlər deyirlər, misal üçün qaynanalar deyirlər ki, mən gəlinimi bu cür istəyirdim, amma başqa cürdür və yaxud kürəkəmi bu cür istəyirdim, başqa cürdür. Bu müdaxilələr olur, onu biz ideal insan yoxdur ki, düzdür mi?
onu idealaştırırsan, ona göre de belə insanlara da eğer aileler kurupsa onlara kömək eləmək lazımdır. Müdaxilə eləmək lazım deyil. Yani o vəziyyətdən çıxsınlar, hansı ki görmək istəyirlər, onu görmək üçün onlara kömək eləmədilər ki, onlar da ailədə öz sözünü deyə bilsinlər, ailəyə daha da sıx möhkəmlənsinlər. Amma hər hansı bir fikir, edilən müdaxilə insanın beynində bir zədə yer açır axı. Bir yer açır, görəsən doğrudan mı belədir? Əgər zəif insandırsa, uşu belələr onun ailəsinə dağılmasına səbəb olur. Yox, əgər möhkəm insandırsa, əksinə, daha da onu mükəmməlləşdirir. Bəli, sinə gəlir hər bir çətinlik. Nigar xanım, Logos Psixoloji və Nitq İnkişafı Mərkəzində bu cür ailələrə hansı məsləhətlər verilir? Bilirsiniz, bu cür ailələrlə biz işləyirik. Belə, mən başda olmaqla digər psixologlarımız da ailələrlə işləyirik. Mən burada seminarlar da verirəm ayda bir dəfə. Problemli ailələr və yaxud da ki, bütün ailələr hamısı iştirak eləyə bilərlər, seminarlara gələ bilərlər, iştirak eləyə bilərlər və hər birimizin ən böyük arzumuz odur ki, ailələr dağılmasın, ailələr daha da möhkəm olsunlar. Çünki cəmiyyətin əsasını ailələr qurur. Ailə olmadan hər hansı bir dövlətdən, mükəmməl bir cəmiyyətdən danışmağa dəyməz. Onun üçün də biz logos olaraq bütün ailələrə can sağlığı arzulayırıq, möhkəmliyi arzulayırıq. Problemlərə sinə gərməyi arzulayırıq. Çünki həyat varsa problemlər var. Sinə gərməyi arzulayırıq və onların ailələrində gözəl evlatlar arzulayırıq. Hansı ki, özləri istədiyi kimi mükəmməl, təbiəli bir evlat cəmiyyətə verə bilirlər. Bütün ailələrə əsas möhkəm olmaq arzulayırıq. Möhkəm və səbirli olmaq arzulayırıq. Çünki ailələrdə hər bir şey, bir ilə deyim qızım, əgər bütün şey yaxşı olacaqsa, o ailənin ləzzəti də olmaq, düzdürmü? Yəni, insan qalxıb düşərkən daha da o düşdüyünün fərqinə varır, ucaldığının fərqinə varır. Ona görə də ailələrə ucalmağı arzulayıram, daha da möhkəm olmağı arzulayıram. Bir öz adımdan yox, psixolog ailə, logos ailəsinin adından bunu arzulayıram. Təşəkkür edirik Nigar xanım təklifimizi qəbul elədiyiniz üçün. Xoşdur qızım, həmişə. Bəli, əziz tamaşaçılar, bugünlük bizə ayrılan vaxt burada sonlanır. Sağ olun, salamat qalın.